Xəyalım və xəyalım. Müəllif Həmidə Fazil qızı. Şeiri səsləndirdi Yunis Qaraxanlı. Xəyalım əbədi bağlanıb sənə. Yenə də özümdən məni qopardı. Xəyalım əlimdən tutaraq yenə məni sənsizliyə alıb apardı. Ömrün yollarından keçmədik boşa. Calandı ömrümə soyuq sazaqlar. Xəyalım səninlə varmazsa başa, arzu diləklərim yarımçıq qalar. Çapar fikirlərim bədöy atında, olub keçənləri varaqladıqca, gəzər kəcavəli göyün qatında, səni buludlardan soraqladıqca. Batarsan buludda, tüllü dumanda, eşqin xəyalımda cücərən vaxtı. Bəlkə unutmuşam xəyalların da mənim xəyalımdan xəbəri yoxdur. Bəlkə unutmuşam xəyalların da mənim xəyalımdan xəbəri yoxdur. Mənim xəyalımdan xəbəri yoxdur.